Bugün 26 avqust. Gəlmişəm baş tutana. Qaynatam Cavadın evinin yanındayam. Evini yandırıblar, belə külək dağılıbdır çox yerində. Belə darbadağın olub. Aşağı kirdə da bilməm kimindir. Burada da ev tikmişmişlər. Yadıma çıx. Burada da baş tutan kəndidir. Buradakı ev rəhmətli desən İlbəyin evidir. Burada həmçinin yandırıblar. Ondan sonra keçdi o tərəfdə Alman Mədin evidir. Eldarın evi. Rəhmətli Əmirəslan Bacının evi. Bahadır Bacının evi. Onun böyüründə Elmaçın evi, Vakin evi. Rəhmətdir. Köhnə tövləsi də buradadır. Burada gəlir. İndi düşəndə seçəcəm. Mənim əziz qardaşım bəylərin evidir. Bəylərin zəhməti burada çox oldu. İndi bugün şükür bəylər özü sağda Allah qızı gəlib, məhləsini gəlir. Evlərin hamısı getmək olmur. Hamısı bu gündədir. O belə bu vəziyyətdə. Zağ kəndidir. Zəydiyə gedən yol. Keyti dağıdır. Belə. Zavakçı məhləsidir. Bak, belə. Təzə. Arma dağacı bitibdir. Alma ağacı bitibdir. Bunlar köhnə sarıq peşlərdir. Ev bax bu gündə dəmirlər dağılır, tökülür. Evi yandırıblar. Ona görə tökülür hər şey. Yanıb tökülür içəri. Hər şey yanıb. Pis vəziyyətdədir.
kravatlar burada. Bir evin üstü çöküb evin içine. Bu vəziyyət. Uçurduqlar, basını dağılıb tökürt verir bəyir. Dülcər Havilinə atası Kamilin əl işidir. Buradayım. Havilin nə qədər etibar iş görürsə, erməni dağda bilməyib. Təzə alma bitib burada. Amma orta şutanda ağaçları meyvə yıxır. Hətta ay da vardı. Ay bizi gördü, qaçdı. Səhmişəm. Amma ay xalan neft borcası da sapbasağdı yerində. Üzətirir Forjqada 1954-cü il. Tirin dərəsi buradan keçdi. Görürdüm başı. Mənim üçün döyüşü dönə bilim. Ağlı cünət deyirdi, nə deyirdi bura. Dağın özü tövlə dərəsi.
Həm ol, xoş gəlmişsən sən bura. Gözəlliyə baxıram. Həqiqə gözəllikdir.